Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 9 buraxılışıyla efirdə Murad İbrahimoğludur. Horadis, Cəbrayıl, Zəngilan, Ağbənd avtomobil yolunun Zəngəzur dəhlizinin təməli qoyulub. Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan əvvəlcə Əhmədbəyli, Füzuli, Şuşa avtomobil yolunda tikinti işlərinin gedişi ilə tanış olublar. Sonra dövlət başçıları Horadis, Cəbrayıl, Zəngilan, Ağbənd avtomobil yolunun Zəngəzur dəhlizinin təməlini qoyublar. Bundan başqa Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Zəngilan rayonunda Dost Agroparkının təməlini qoyublar. Prezidentlər İlham Əliyev və Rəcəb Tayyip Erdoğan mətbuata birgə bəyanatla çıxış ediblər. Bugün burada Zəngilanda olarkən təbii ki, Zəngəzur koridoru haqqında biz danışmasaq düzgün olmaz. Zəngilan şərqi Zəngəzur bölgəsində yerləşir və buradan keçən Zəngəzur koridoru bütün tür dünyasını birləşdirəcək. Və həm Azərbaycan, həm Türkiyə Zəngəzur koridorunun gerçekleşmesi üçün əməli praktiki addımlar atır və əminəm ki, bu addımlar yaxın gələcəkdə öz bəhrəsini verəcəkdir. Gün gələcək Zəngəzurdan çıxıb İstanbula qədər gidə biləcəyiz. Iğdır, Kars gidə biləcəyiz. Və bölgənin transit lojistik merkez olma konumu perçinlenecektir. Bu gelişmeden İran, Gürcistan, Ermenistan dahil Azerbaycan'ın tüm komşuları istifade edecektir. Hülasa bu projeler dışlayıcı değil, kapsayıcıdır. Tabiatıyla bu süreçte sınırların belirlenmesi ve karşılıklı olarak tanınması zaruridir. İyi komşuluk ilişkilerinin temelini de bu anlayış oluşturmaktadır. Bu meselelerde Ermenistan'ın Azerbaycan'la sorunlarını çözme yönünde samimi bir irade sergilemesi gerekiyor. Devam edirik. Rusiyada son günlər peyvənd vurduranların sayı xeyli artıb. Buna səbəb vaksinasiya olunmayan vətəndaşlara tətbiq olunacaq məhdudiyyətlərdir. Rusiya Prezidenti Vladimir Putin virusun yayılmasının qarşısını almaq məqsədi ilə oktyabrın 30-undan noyabrın 7-sinə qədər qeyri-iş günü elan edib. Bu müddət ərzində peyvənd olunmayan vətəndaşların muzeylərə, teatrlara, konsert salonlarına və digər məkanlara girişi qadağan olunacaq. Qeyd edək ki, Rusiya pandemiyadan ölənlərin sayı 233 minə yaxınlaşıb. Bu isə Avropada ən yüksək göstəricidir. Amerika Birləşmiş Ştatlarının səhiyyə mütəxəssisləri Pfizer peyvəndinin uşaqlar üçün olan dozasını təsdiqləyiblər. Artıq Birləşmiş Ştatlarda 5-11 yaş arası uşaqların peyvənd edilməsinə hazırlıq gedir. Uşaqlara, böyüklərə vurulan dozanın 1/3-ünün bəs edəcəyi barədə rəy verilib. Araşdırmalar nəticəsində bunun təxminən 91% effektiv olduğu müəyyən edilib. Peru Kongresinin kongresmen Fernando Herrera'nın vəfatından sonra ölkənin yeni kabinetinin təsdiqi ilə bağlı səs verməni təxirə salması Palatanın qarşısında polislə etirazçılar arasında toqquşmaya səbəb olub. Polis Prezident Pedro Castillo hökumətinin tərəfdarları və əleyhdarlarının kongres yaxınlığındakı nümayişini dağıtmaq üçün su şırnaqlarından istifadə edib. Peru Kongresi yeni hökumətin inaqurasiyası ilə bağlı səs verməni noyabrın 4-ünə qədər təxirə salıb. Çilinin paytaxtı Santiago'da da polis hökumət əleyhinə miting zamanı etirazçıları dağıtmaq üçün su şırnaqlarından istifadə edib. Thank you.
Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Növbəti buraxılışımız saat 12-də olacaq. Sağ olun, salamat qalın.